Azərbaycanda Rusiyanın casusluq şəbəkəsi var. Azərbaycanda 5-ci kolon var, Rusiya maraqlarını müdafiə edən. Azərbaycanda Rusiyada iqtisadi maraqları olan adamlar var. Yəni bunlar hamısı öz şəxsi maraqları baxımından bu məsələdə Rusiyanın tərəfindədir və çox xoşbəxtdir ki, bu qəbildən olan adamlar Azərbaycan xalqının 1%-ini də təşkil edəmirlər və onların demək olar ki, mövqeyi heç kəsi maraqlandırmır. Baxın, Rusiya səfirliyinin qabağına bir əkli göndəriblər, 5-6 adam. Amma Ukrayna səfirliyinin qabında Ukraynanın müdafiəçisi 10 minlərlə adam yığılır. Bugün Azərbaycan dövləti rəsmi şəkildə Ukraynanı dəstəkləyir və Ukraynaya hər cür yardım edir. Yəni olacaq, o bizdə bir atalar misalı var, hər bir naxırda axsaq dana olar. Mən elə adamları dünyanın gedişatını başa düşməyən, öz maraqlarını dövlətinin, xalqının maraqlarından üstün tutan və bütünlükdə insanlıqdan uzaq insanlar adamdır. Çünki bugün bir humanitar fəlakət yaşanır. Vaxt Müsyanvarda, Azərbaycanda yaşandı, Xocalıda yaşandı. Fərqi yoxdur. Ukraynada baş verən hadisələri Rusiya bir neçə il bundan qabaq elə bizdə həyata keçirmişdi. Bugün Rusiyanı müdafiə eləmək 20-si yanvar haqqı qazandırmaq deməkdir. Xocalı soyqırımı haqqı qazandırmaq deməkdir. Rusiyanın mövcud olduğu dövrdə başqa xalqlara törətdiyi bütün cinayətlərə haqqı qazandırmaq deməkdir. 37-ci ildə 75 min Azərbaycan ziyalısının güllələnməsinə haqqı qazandırmaq deməkdir. Azərbaycan xalqının parçalanmasına haqqı qazandırmaq deməkdir. Azərbaycan torpaqlarının üzərində Ermənistan dövləti yaradılmasına, bir hissəsi isə Rusiya və Gürcüstana verilməsinə haqqı qazandırmaq deməkdir. Yəni Azərbaycan tarixinin, Azərbaycan elminin, Azərbaycan dininin məhv edilməsini qazandırmaq deməkdir. Çünki bunların hamısını Rusiya